devlet departamentin kömekçisi, devlet departamentin kömekçisi Rinken, Filip Rinken gelip e, regiona. Evvelce gidip Tiflis'e, Tiflis'ten sonra gelip Bakıya. Bakıya gelen gün yazdadı, daha bir Ermeni esir düşüp. Biz evvelce dedik ki o diversantı, adı da Katanyan'dı, soyadı Katanyan'dı. Onu dedik ki o diversantı, teröristi, amma Piniche saatdan sonra biz onu qaytarıq o qaytarmışıq. Özdə qaytarmışıq rusların vasitəsi ilə. Adətən, yəni Ağdamdan orda bir başa veriblər. O xan kəndə gəlib sonra Evlan şəhərinə. Amma məlum olub ki, Filip Rinkenin İlxan Əliyindən görüş zamanı çox ciddi diskussiya gedib. Bu diskussiya əsərlərlə bağlı değildi. Bu diskussiya eee Rusiyana, Paul, yəni Rusiyana regional rolu ilə bağlı idi və bu Rusiyanın siyasətlə bağlı Azərbaycanın reaksiyası bəmünasibət tənsübət gətirdi. Yəni ə, Amerikanın yüksək ə, vəzifəli məmuru bu məsələ maraqlandırdı ki, İlham Əliyev və Azərbaycan artıq Rusiyanın farpostudu ya yox. Azərbaycan müstəqildir. Ya artıq ıı, Rusiyanın ıı, əlində olan bir ölkədir. Ona görə burada üzəc artıq plus Ermənistanda seçkilər. Axı bu seçkilər yenə deyirəm ki, bu adi seçkilər deyil. Burada söhbət gedir. Ya Rusiya, ya Qərb. Qərbün nümayəndəsi, simvolu olan Taşiyan ona lazımdı. Nəsə belə bir ıı, Onunla bağlı nəsə, hansı bir addım nəsə etmək lazımdır. Ona görə bizimkilər əlbəttə bu ə, Amerika'nın o me'murun təsiri idi. O idi budur. Danışıb əlbəttə qaytarmaq 15 nəfər elə-belə qaytara ə, qaytaran deyildər bizimkilər. Lazım bildilərsə fikir veril. İlham Əliyevlə görüşdən sonra Rankin uçub Yerevan şəhərinə Paşinyanla görüşüm. Daha heç kimlə yox, yalnız Paşinyanla. Sonra təzədən qayıdı Gürcistan'a ikinci dəfə görüşüb Gürcistanın baş naziri ilə və Gürcistanın baş nazir sonra vasitəçilik rolu oynayıb. Amma əsas odur ki, o e 15 nəfər ermənin biz gizli göndərmişik Gürcistan'a ki, ruslar bunu görməsinə, bilməsinə, xəbərləri olmasın. Faktiki olaraq ABŞ bir tərəfdən göstərdi, mesaj göndərdi ki, biz qaydırıq. İkincisi ə i passionianlar deməli mövqeyi daha da gücləndiriblər ki artıq tək Rusiya yox, Qərbdə rol oynayır. Üstəlik hələ Gürcüstanın da ə nüfuzunu qaldırıblar.